Bu gündə Milli Majlisin yay sessiyası çərçivəsində komitə iclasları başlayıb. Parlamentin Elm və Təhsil Komitəsinin toplantısı keçirilib. Deputatlar əvvəlcə komitənin 2022-ci ilin yay sessiyası üçün iş planını və ötən sessiyada görülən işlərin hesabatını müzakirə ediblər. Regional Məsələlər Komitəsinin iclasının gündəliyinə isə Milli Majlisin 2021-ci ilin pay sessiyası dövründə komitənin gördüyü işlər barədə hesabatın təqdim olunması və yay sessiyası üçün iş planının müzakirəsi salınıb.